ərazisində müşahidə olunan küləkli hava şəraiti iyunun 24-ü səhərədək davam edəcək. 24-ü gündüz və 25-ində mülayim cənub küləyi əsəcək. Bölgələrdə də əksər ərazilərdə əsasən yağmursuz hava şəraiti müşahidə olunsa da, lakin iyunun 27-sinədək bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, arabir yağış yağacağı gözlənilir. Bəzi ərazilərdə qərb küləyi arabir güclənəcək. Çaylarda soluğun artacaq ehtimalı var.